Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mahnının sözleri aranjmanı düz deyil. Yeni nesilde eşidəndə o cür səhv oxuyacaq. Yenilik az xəbər verir ki, bu sözleri əməkdar artist Cavanşir Məmmədov şov xəbər verilişinə müsahibəsində deyib. Sənətkar Fəxri adı olan həmkarlarının oxuduqları mahnılardakı bir sıra səhvlərə diqqət çəkib. Deyir ki, bülbüllər gəzər bağı, yar gələr süzər bağı. Bu sözlərdən siz nə başa düşdünüz? Bülbül bağı gəzə bilər. Bülbüllər süzər bağı, yar gələr gəzər bağı olmalıdır. Əgər sən əməkdar və ya xalq artisti bu mahnını efirdə bu cür səhv formada oxuyursansa, mən daha sənə nə deyim? Hamı professor olub. Profesorun özünün tədrisə ehtiyacı var. Gəlsin deyim ona nə lazımdır. Sən profesor kimi yox, tələbə kimi oxuyursan.